Axşamınız xeyir. Mən Muradoğlu Nazım Muradoğlu. Birinci Vətən müharibəsində iştirak edəmişəm. İkinci qrup Qarabağ əlliyəm. Mən başıma o oyun gəlib ki, belə bir oyun ki, evim satılıb, üç otaqlı evim. Kimlər satılıb. Tərəfindən satılıb eviniz? Gülməmmədov Hüseyn mənim evimi satıb. Kimdir o? O Ermənistandan, anam tərəfdən, uzaq qohumdur. Necə oldu evi satdı? Belə ki, mən boşandım yoldaşımdan. Yoldaşımdan boşandım. Belə ki, mən davranış verdim ki, Gülməmmədov Hüseynə ki, məni boşanmanı aparsın. Onun görə ki, bu ailə məsələsində çox qohumlarım da bilib, Əmirzanın başına oyun gəlib. Yəni ki, daima qaynanam aramı qarışdırıb, qiyamətlər yaradıb. İndi qohumlarım hal-hazırda bilir, mən işləyib yazdım yoldaşımdan aramı. O da boyuna aldı ki, mən sənə boşandırıram yoldaşımı. Və siz gittiniz? Adamlar. Siz hara gittiniz? Mən də daim olur, gəldi Qazaxıstana, apardı mənə Qazaxıstana. Sizə Davinist o tələb etdi, ya siz özünüz istədiniz verməyə ona? Davinist verdi ki, mənə deyir ki, başa saldı ki, daim oğluna da başa saldı, mənə də başa saldı ki, daim oğluna da, nəsə qısa deyim ki, boşanmanı deyim, mən aparıram, arxayın ol, mən boyunu götürürəm boşanmanı aparmağa. İndi daim oğlu da boyun oldu ki, mən Qazaxıstana aparıb, orada müalicə edir, orada görmək stres keçirdim, əsərəb, günah, yeri tutmağım, əsərəb. Ona görə də bu ünvandan mən də Qazaxıstana uçdum. Qravenis verdim Hüseynə, Gülməmmədov Hüseynə. Ondan sonra da daim oğlu Bromberlərlə pulunu ki, aeroportdan da Bakıdan uçuşdum samolyotla Qazaxıstana. Qazaxıstandan da bir il dördə Qazaxıstana qaldı. Bir il dördədən sonra mənə zəng elədi Gülməmmədov Hüseynə ki, təbrik eləm səni, sən boşandın artıq yoldaşından, sən boşandırdım yoldaşından. Burun belirəm, Samari təsəni Bakıya 3 saat idi, gəlib çıxdım Bakıya. Nəsə, Bakıda da mənə kvartan tutdu birinci 200 manata. Kim tutdu kirayəmizdə? Gülməmmədov Hüseyn. Hüseyn harada idi onda? Naxçıvan 5-də. Neçə satmışdı onda? O bir ay mən qalandan sonra o 200 manatı evdə, onu da sattı evdə. Evi sattı? Bəli, bəli, onu da sattı. Nəsə, evin pulunu sizə verdi mi? Evin pulunu heç bir şey mənə verməyib. Bunu artıq, mənə də hələ məşdağı ruh xəstəxana qoydu. Bazımı məşdağı ruh xəstəxana qoydu, mənə də məşdağı ruh xəstəxana qoydu. Qohumlarım əmizandan axtarırlar ki, Nazım harada deyil, Nazım Moskvadadır, izi azdırır ki, mənə qoyun məşdağa 50 manat həkimlərə pul verib, mənə yenə vururdular, keyləşdirirdilər ki, həyatda məhrum eləsin. Qanunda da var ki, bilə-bilə bilərəkdən cinayət işini törədib, ərbaslarla ilgili həmək şəxsə 8 il üçdür. İndi 8 il bu adam mən küsədə qalmışam. İndi mənə yenə deyim, bu xeyxıq insanların sayəsində gəlib burada yatıb qalım. Sizin öz ev, şəxsi eviniz hansı rayonda yerləşirdi? Nizami rayonda, Naxçıvan 5-də. Evi satanda, evi satarkən, kimin köməkliyi ilə ev satılıbdır? Ailənizdən kim bu məsələdə əl qoyub? Mən bu yaxınlarda yoldaşımı da gördüm, yoldur. Ondan sonra şimdi sənə əlin var bu ev, məsələn, deyil, yox, mənim əlim bu işdə yoxdur, Gülməmmədov Hüseyn. Artıq mən bu qazilərimizlə yenə də təkirəm, hər yer gəlmişik. Qoraqdələ, bandisim, daxilişələr, adamlarını bu aeroportunda maşinlikli subuta yetirilib Gülməmmədov Hüseynin. Amma ki, oradan da ki, bu hər yeri pul verir, iş qalxmıyor. Onun gibi biz işi qaldırırıq, mənə tanıyan xeyxay insanlar kömək eləyir mənə, işi qaldırırıq, təzədən pul verir, bağlanır. Pul 3 ildir, bab elən. Nazim bəy, indi siz evinizə geri qaytarmaq istəyirsiniz, müraciətiniz odur. Bəli, müraciət. Kimə müraciət edirsiniz? Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev, sizdən artıq dərəcə xahiş eləm. Mən sonsuz dərəcədə ailə vəziyyətini nəzərə alıb, ikinci qrup Qarabağ əlimi olduğuma görə, bu vəziyyətə düşməyimə görə, sizdən artıq dərəcədə xahiş eləm ki, mənə köməkli eləyəsiniz. Və Azərbaycan Respublikasının birinci xanım Mehriban Əliyevə, sizdən artıq dərəcədə xahiş eləm ki, mənə köməkli eləyəsiniz. Mənim ailə vəziyyətini nəzərə alıb, bazım məşğul xəstələrinə, özüm ikinci qrup əliyəm. Özüm də pensiya alıram. Yenə deyim, mən yaxşı insanların sayəsində küçə qalmayım deyinə, mənə saxlayıblar burada. Mən artıq bezmişəm bu adamı. Mənim qohumlarım da səbir verirlər ki, mən bu adamı bir xəsarət, nəsə bir hadisə öldürməyim, eləməyim. Artıq mən o dərəcəyə gəlib çıxmışam ki, mən bacım məşdaqdır, oradadır, mən də buradayam. Bezmişəm bu yaşayışda. Mən o, nəsə bir şey eləsəm, mənim evimin pulu gedəcək. O ev yaşayır, evində yaşayır, yaxşı işçi yerində, amma mən küçədə qalmışam.
3 ildir soyuqda, şaxtada, küləkdə bu proses qalır. Onun mən bizə Nazim Muradov Qarabağ qazimiz öz uzaq qohumu tərəfindən dolandırılıb. Onu verdiyi etibarnamə hansı ki vermişdi ki, onun ailəsinin boşanmasında ona dəstək olsun, onun işlərini görsün. Həmin etibarnamədən istifadə edərək ona Nazim bəyə aid olan 3 otaqlı mənzili satıb və onun bacısını Məştəqada psixoloji dispanseri yatırıb, Nazim bəy də hal-hazırda küçələrdə qalıb. Gördüyünüz kimi bir xeyxə insanın ona verdiyi bu balaca uçuq bir evdə həyatını davam etdirir. Nazim bəyə dəstək olmaq üçün xahiş edirəm. Videomuzu bəyənin, paylaşın və onun səsini lazım orqanlara duyuraq, qazimizə, müharibə veteranımıza dəstək olaq, onun işinə kömək olunsun. Sağ olun, sağlıqla qalın.